Çok maraqlı bir məkana gəlmişik. Yerli sakinlerden biri güneş şüasının təsirindən buradaki suyun alışdığını görür, kibrit vurur və suyun yandığını aşkara çıxarır. Beləliklə Yanar Bulaq adlı yer kəşf edilir. Mən də elə bu şapalı suyun dadına baxacağım. Bakı-Astara magistral yoluna yaxın, Astara rayonunun Ərçivan qəsəbəsinin Canıb Qurtaracağında bir məkan var. Yanar Bulaq kompleksi. Bu bulağın digər bulaqlardan fərqi, ondan qaynayan suyun yanmasıdır. Bu bulağın çox maraqlı bir cəhəti var. Deməli, su yanan zaman ondan içiləndə orqanizmə heç bir mənfi təsir göstərmir. Hətta laborator müayinələr sübut edib ki, bu bulağın suyu müalicəvidir. Həkimlər də məsləhət görür. Bir məlumatı da xatırlatmalıyam. Ötən il bu bulağın suyunun yüksək təzyiqlə püskürdüyü qeyd edilib. Hətta bu yüksəklik 5-7 metrə qədər qalxar. Suyun yanması onun tərkibində kükürd olması ilə bağlıdır. Quraqlıq olan vaxtlarda belə qurumur.